Müğənni Dilarə Kazımova növbəti dəfə qalmaqallı açıqlaması ilə gündəmə gəlib. Astar verilişinə qonaq olan müğənni Avroviziya zamanı ona narkotik maddə də təklif edildiyini bildirib. Orada bizə narkotik maddə təklif etdilər, amma qəbul etmədim, çünki onu hər insanın vücudu qəbul etmir və sonradan problemlər yaranır. Müğənni keçmiş həyat yoldaşının onun işinə maniyə olduğunu da deyib. Əvvəllər o məni çox dəstəkləyirdi. Hətta Avroviziyaya gedəndə də ən böyük dəstəkçim o idi. Sonradan onda qısqanclıq çox oldu. Səbəbsiz yerə məni qısqanmağa başladı. Obraz kimi formalaşmağım artıq onda qısqanclığa səbəb verirdi. Geyindiyim köynək kiminsə xoşuna gələndə ya da kimsə mənə sual verəndə artıq onda qısqanclıq yaranırdı. Çətinliklə ayrıldıq, çünki bizi elə böyüdüblər ki, ailəni sona dək qoruyub saxlamalısan. Çalışdım, amma gördüm ki, bu mümkün deyil. Artıq bu səsimə də təsir edirdi. Qışqırıb bağırırdıq deyə səsim batırdı.